Gözlerimden ilah ya Resulallah Hüseyin geldi Kerbel Kanunuz bile sizmiş ki Gözlerimden ilah ya Resulallah Bir daha Hüseyin geldi Ölü Bədşan Fatimə balası Düşdü ildən uzaq Ya Rəsulallah Ölüb susuz Fatimə balası Düşdü ildən uzaq Ya Rəsulallah Məhərrəmdə qan gələr coşə Sinə burada görün Məhərrəmdə Düşer yada kabr şaş goşa Bir daha Düşer yada kabr şaş goşa Resulallah ya Resulallah Uça Zaman dil kebab ağlar Sina vur kurban olsun Sina Məhərrəmdə Üstəylələr açılar Qəmlisi nə zaman Dil kebab ağlar Sipiri işgin Sitarəsinə Mahi qara giyər Afitab ağlar O gündə 1400 ildi keçir İndi də belə biləm rübab ağlar O gündən 1400 ildi keçir İndi də elə biləm rübab ağlar Deyərdi oğlum gedən də suya Tərpənirdi dudaq ya Rəsulallah Rəsulallah ya Rəsulallah Sinə bu Resulallah ya Resulallah Resulallah ya Resulallah Resulallah ya Resulallah Resulallah ya Resulallah Qərəz aşura günü qutarıb Qarət oldu hərəm xeymələr ağlar Qərəz aşura günü qutarıb Qarət oldu hərəm xeymələr ağlar Qara qeydi dəşt kərb o bəla Oldu şam-ı əzar rahə başlandı Yanan dillər bir yanan çadıra Cəm olub yeksər sinəsi uzandı Yanan dillər bir yanan çadıra Cəm olub yeksər sinəsi uzandı Bala qızlar qorxa-qorxa yatıb Qaldı Zeynəb oyaq ya Rəsulallah Bala qızlar qorxa-qorxa yatıb Qaldı Zeynəb oyaq ya Rəsulallah Rəsulallah ya Rəsulallah Ya Rəsulallah ya Rəsulallah Rəsulallah ya İstidən qurdu su kənarində Salam olsun qanlı ləblərə ki İstidən qurdu su kənarində Deyərlər su Fatimə mehridir
kaldı ecnebiler ihtiyarinde. Hüseyin'in bir sürdü emer babasın, teşne okladılar kan diyarinde. Hüseyin'in bir sürdü emer babasın, teşne okladılar kan diyarinde. Yaralı kuş teş beleş de bala, çaldı ey el ayağ ya Resulallah. Yaralı kuş teş beleş de bala, çaldı hey el ayağ ya Resulallah. Resulallah ya Resulallah. Resulallah ya Resulallah. Resulallah ya Resulallah. Resulallah ya Resulallah. Alallalatullahi alal gulmi zalimin. وَسَيَعْلَمُ الَّذِينَ يَنقَلِبُونَ يَنقَلِبُونَ بِسْمِ اللَّهِ الرَّحْمَنِ الرَّحِيمِ.